mən. Deməli, son zamanlar baş verən yol nəqliyyat hadisələrində Toyota biliyorsunuz, markalı avtomobillərin sayı çoxluq təşkil edir. Yəni, necə düşünürsünüz? Burada günah Toyota avtomobilindədir, yoxsa onu idarə edəmək? İlk növbədə qeyd edim ki, statistikaya görə Respublika ərazisində ümumilikdə 1 milyon 800 minə yaxın nəqliyyat vasitəsi qeydiyyatdadır. Onların da 800 minə yaxını paytaxtda qeydiyyatdadır və gün ərzində də paytaxtda digər bölgələrimizdən 300 minə yaxın nəqliyyat vasitəsi daxil olur və bu ümumilikdə paytaxtda müəyyən qədər sıxlığın yaranmasına gətirib çıxarır. Qeyd etdiyiniz nəqliyyat vasitəsi ilə bağlı onu deyə bilərəm ki, bəli, araşdırmalar göstərir ki, yol nəqliyyat hadisələrinin əksəriyyətində həmin markalı nəqliyyat vasitəsinin sürücüsü iştirakçı olur və aparılan araşdırmalarda onu göstərir ki, bu günləri paytaxtımızda taksi şirkətləri mövcuddur və onlar üçün də ən sərfəli nəqliyyat vasitəsi sizin qeyd etdiyiniz nəqliyyat vasitəsidir ki, bu nəqliyyat vasitəsinin sayı doğrudan da çoxluq təşkil edir. Və bu baxımdan da yol nəqliyyat hadisələrinin əksəriyyətində həmin nəqliyyat vasitəsinin iştirakına şahid oluruq. Təəssüf olsun ki, bu günləri həmin taksi şirkətlərində fəaliyyət göstərən sürücülər, bu günləri bilirsiniz ki, onların işləri mobil telefon vasitəsilə həyata keçirilir və bugün yol nəqliyyat hadisələrində əksəriyyəti ara məsafəsini düzgün saxlanılmaması üzbatından baş verir. Çünki sürücü nəqliyyat vasitəsi hərəkətdə olarkən telefonla danışır və yaxud da telefonla nəqliyyatla məşğul olur. Və belə olan halda diqqət tam yoldan yayınır və qarşıda olan nəqliyyat vasitəsinin dayandığının fərqinə varmır və digər xüsusatlar da bura daxildir və belə olan halda artıq yol nəqliyyat hadisəsi baş verir. Digər bir hal isə ondan ibarətdir ki, yəni artıq sosial şəbəkələrdə, yəni bu segmentdə, eləcə də müxtəlif media subyektləri vasitəsilə məlumdur ki, dəfələrlə baş dövlət yol polis idarəsi tərəfindən narkotik vasitələrin təsiri altında taksi fəaliyyətlə məşğul olan sürücülər aşkarlanıb və onlar barəsində də ciddi tədbirlər görülüb. Bu istiqamətdə də bugün də mütəmadi olaraq nəzarət, profilaktik tədbirlər görülür və əsas məqsədimiz ondan ibarətdir ki, vətəndaşlarımız, yəni sərnişinlər, bütün yol hərəkət iştirakçıları mənzil başına rahat və təhlükəsiz çatmasını təmin etməkdən ibarətdir. Amma bugün bir daha qeyd edirəm, bəzi taksi sürücüləri, taksi fəaliyyətlə məşğul olan şəxslər bu kimi hallardan sui-istifadə edərək nəqliyyat vasitələrini, narkotik vasitələrini təsir altında idarə edirlər, nəqliyyat vasitələrini sürücülük hüququ olmadan idarə edirlər və nəticədə xoşa gəlməz hallar baş verir. Yol nəqliyyat hadisələrində hadisəyə səbəb nəqliyyat vasitəsi deyil, onu idarə edən sürücüdən asılı olan bir məsələdir. Digər bir halda ki, bəli, müəyyən hallar var ki, nəqliyyat vasitəsindən asılı olan bir haldır ki, hansı ki, nəqliyyat vasitəsi nasaz halda idarə olunur. Bu, digər bir halda. Amma əksər hallarda demək olar ki, sürücülərin məsuliyyətsizliyi, yol hərəkəti qaydalarına biganə yanaşması ucubatından yol nəqliyyat hadisəsi baş verir. Necə ki, ara məsafəni düzgün saxlamırlar, hansı ki, dönəcəkləri istiqamətə öncədən təyin edib həmin zolaqla hərəkət etmirlər, daha sonra ən son zolaqdan, belə deyək, sol zolaqdan sağ zolağa manevr edərək digər nəqliyyat vasitələrinin hərəkətinə maneə yaradırlar, sıxlığın yaranmasına səbəb olur. Hətta belə hallar yol nəqliyyat hadisələrinin baş verməsini də gətirib çıxarır. Qeyd edim ki, araşdırmalar göstərir ki, bu nəqliyyat vasitəsini idarə edən bizim təcrübəli sürücülərimiz də var. Lakin bəzi sürücülərin biganəliyi ümumilikdə bu nəqliyyat vasitəsinə qarşı mənfi fikir yaradır. Ona görə də sürücülərimizdən xahiş edirik ki, qaydalara ciddi riayət etsinlər, yol hərəkəti qaydalarına biganə yanaşmasınlar, özlərinə yanaşı digər yol hərəkəti iştirakçılarının həyat və sağlamlığını düşünsünlər.